Elmə ağalıq etməsən, təbiətə köləli etməli olacaqsan. Zirvə birik yarışı bu dəfə Azərbaycanın ən uzqar bölgələrindən biri olan Gədəbəydə. Mən bunu bir filmdə görmüşdüm. 100 ədədinin 30%-ni tapmaqla 130 edilmək olar. Deyil, hökmdar tərəfindən hər hansı bir sərkərdəyə yəni torpaq payı olaraq verilirdi. Sürtünmə sərk edirsə, o dövrü proses yəni sonsuza qədər davam edir. Eyni zamanda olduğu üçün zaman əlaqəli tabi isim mürəkkəb cümlədir. Mübarizənin sonunda xallar bərabərləşdi və iş ümumi suallara qaldı. Hansı komanda suala doğru cavab verərsə, o komanda da növbəti mərhələyə vəsqə qazanacaq. Zirvə 1-2 yarışının Gədəbəy məktəbləri üzrə seçim mərhələsi 22 dekabr saat 13:30-da Cəbhə televiziyasında.